Saatlıların mərhəs otan ikən dönəm. Aha. Yəni, uşağım onkoloji xəstə olduğuna görə, o səbəblərdən rayonundakı 20-də satmışam. Burada torpağım var, torpağım da. Bütün hər şeyimi satıb mütürüsləşmişdim. Bəli. Yəni, o nöqtəyi nəzərdən bu qardaşı da tanıyırdım. Həmən bazardan tanıyırdım. Yəni, dostuydu. Dedi, gedək həyətimdə səhət olmasa bir yer verim. Yer verim, bir çadırda qurum, yaşıyorum hələlik. Müvəqqəti. Biz de geldi çadır qurdu buradan, zad elədik, onun köməklik elədi, sağ olsun. Hər gün biri yemək gətirirdi, biri çayımızı gətirirdi, biri çörəmizi gətirirdi. Qışın günündə, qış-qışda olub bu söhbət. Ondan sonra pes qurmuş o, xəstə uşaq orada nətər qidalansın, nətər dəyərmanı qəbul eləsin. 2 il qalbada oldu, 2 il onkoloji əməliyyat oldu. Uşağınız Satılı rayonundasınız da. Satılı rayonundasınız. Bu problemlə bağlı kimə müraciət eləmişdir? Mervan xanımın qəbulunda olmuşuq. Özün şəxsən qəbulunda olmuşuq? Özün yox, köməkçisi. Köməkçisi olub. Bilmirəm, adım bilmirəm. Ya Mervan xanımın qəbulunda olmuşuq. Ondan sonra hər bir yerə... Sağ olsun, çox sağ olsun. Tüb Üniversitetinə uşağımızı tapşırdı. Ramanlı qəsəbəsinin xəstəxanasına tapşırdı, minnətdarlığımızı bildirdik. Amma belə yəni, evə qalanda bizə çox hörmətsizlik yəni bu işlə əlaqədar biz Mervan xanıma da uşağın yaralarının hətta siz də bağışlayın süd vəzisindən 7 yerdən əməliyyat olunmuş onkoloji xəstəliyinə əlaqədar süd vəzisindən 7 yerdən olunmuş yaraların şəklinin bir hissəsini Mervan xanıma göndərmişik, bir hissəsini də cənab prezidentimizə göndərmişik məktub əsasında. Yəni onunla bağlı bizə heç bir köməklik olmayıb. Yəni yoldaşımı da gəlib vurdular, qıçını qırdılar. Kim vurdu, qırdı qıçını? İzrak məhətinin nümayəndəsi, Ramanın kəndinin kənd səviyyəti Şamil bəy. Şamil bəy. Ondan sonra da... Ekspertə də gelmişəm. Ondan sonra da mən yazdım... Hər şeyin əsası var. Yazım bizim deputatımız Əflatun Amaşova, Amaşov sağ olsun. Əflatun Amaşov, bax, bu da məktubdur. Əflatun Amaşov nədir məktub? Bu baxılması üçün nə rəqs edirlər? Bizim belə təhqir olunmağımıza, biz onun sessizi kimi təhqir, tənqid olunmağımıza, yəni döyülməyimizə, çadırımızın sökülməyinə, yəni, bizə sığınacaq heç kim vermədiyinə görə. Mən də üstəlik hələ deyirəm ki, biz nəyək, bizim imkanımız yoxdur, cəmiyyətçilə çıxmalı deyirik, meşədə qalmalı yox, harada qalmalı ki, biz, yəni, kasıbçılığımıza görə biz cəmiyyət içində olmamalı yox. Bizə qadir, bu, kənsə verdi. Mənə deyir ki, elə sizin yeriniz meşədir. Şamil müəllim. Bu, hansı kəndin kənsə verdi, icra nümayəndəsi? Ramanın. Ondan əlavədə, bura Ramanı xəstəxanasına Mervan xanım göndərib uşağı. Gedmişik, bizə arayış lazımdır. Xəstəxanadan evimizə gəliblər ki, arayış alıb gəlməlisiniz xəstəxanaya. Gedmişəm, yoldaşım, mən qızım. Gedmişəm, mənim qızımın qolundan tutub, itəliyib atıb bayra, yanında o köməkçilərdir. Şimdi yoldaşıma da söhüşlə atdırıb bayda. Ged əlin hara çatırdı. Mən səni burada qoymayacam yaşayasam. Niyə? Kimdir bunu? Kənsəviyyətdə, Şamil müəllim. Şamil. Siz qardaş burada yer tikmişdiniz, bunu söktülər. Çadır qurmuşduq. Kim söktü bunu? Bunu da icra hakimiyyəti ilə, Şamil bəyin qrupası ilə Sokarın qrupası. Sokarın işçiləri söktülər. Sokarın işçiləri gəldilər, bir şey əməkdaşlıq elədilər. Yəni, prezidentdən, cənab prezidentdən məktub gəlmişmiş, yoxsa... xanımdan məktub gəlmişmiş, ikisinə də biz məktub göndərmişdik. Bizə icradan zəng gəldi. Ondan sonra icra hakimiyyətindən zəng gəldi ki, belə bir şey var sizdə, dedim, var. Yəni, biz sizdən sığınacaq istəyirik müvəqqəti, əlimiz ələ çatana qədər. Heç bir köməklik olunmadı. İndi kimlərə müraciət eləmək istəyirdiniz, qanalıqız? Biz buradan yenə də üzümü tuturam cənab prezidentimizə. Azərbaycanın birinci xanımı, Mehriban xanıma, Humanis xanımımıza, o iki nəfərdən başqa göydə Allah bizə heç kim kömək eləyə bilmədi. Yəni, gördüyünüz kimi,
Milli Məclisdən, Milli Məclisdən də Milli Məclisdən də Əflatun Amaşov qeyd elədiyim kimi seçici olduğumuza görə bizə dəstək olub cənab Zakir Qarovova öz məktubunu yönəldib öz tərəfindən ki, mənim seçicilərimə kömək eləyəsiniz. Araşdırasınız, görəsiniz nə məsələdir. Bəlkə biz yalan deyirik. Bəlkə yalan deyirik, gəlsinlər və araşdırsınlar, görsünlər biz harada yaşayırıq, nə vəziyyətdə yaşayırıq. Biz çörək tapırıq, yeməyə tapırıq. Necə hər çıxışında cənab prezidentimiz deyir ki, vətəndaşı incidmək olmaz, vətəndaşları sıxmaq olmaz. Yəni, kasıb sınıfına aidir. Yəni, kasıb bu, imkansızdır, imkansız əl tutmaq lazımdır. Yəni, bizim çiçəklənən Azərbaycan devrində, bizim Azərbaycanımız indi çiçəklənir. Biz müstəqil insanlarıq. Azad sözümüzü deyə bilirik hər yerdə. Ancaq azad sözümüzü eşidən heç bir kəs olmayıb indiyə qədər. Mənim uşağım 2 ildə onkoloji xəstəliyindən əziyyət çəkir. 2 ildə. Yəni, özüm də xəstəyəm, nevrozam. Yəni, mən də dərmanla yaşayan bir insanım. Gəlib yoldaşımın... Elə arvada gücləri satır da, gəlb yoldaşımın qısını qırıblar, tipli ekspertiyadan, hamısından elə keçirmişəm, 13-cü bölmədən ərziyinə. Yenə baxılmır. Gedib Sabun Sıranın prokurorluğuna gedib. Yenə baxılmır işimizdə. Cənab Zakir Qararovdan mən xarş edəyərdim ki, özünə xarş edəyərdim ki, heç olmasa Sabun Sıranın prokurorluğuna tapşırıq versin ki, gelsin dərindən araşdırsın bu işləri. Biz nə afyor deyirik, nə adam alladırıq, nə dövlətlə dövlətçilik eləmək olmaz. Dövlətimiz var, dövlətimizin yaxşı qanunu var, yaxşı prezidenti var, yaxşı xanımı var, humanist xanımı var. Biz onlara minnətdarıq. Çox gözəl prezidentimiz var. Prezidentimizin də seçicisiyik. Ondan sonra öz deputatımızın da seçicisiyik. Onların hər birisinə dərin təşəkkürümüzü bildiririk. Sağ olun.